Pandemiya ilə bağlı ölkələr arası yük daşımalarının həcmində kəskin eniş qeydə alınıb. Əsas səbəb sərhəd gömrük məntəqələrində tətbiq olunan karantin rejimi ilə bağlıdır. Avropa, Qafqaz, Asiya nəqliyyat dəhlizi, Traseka üzrə hökumətlər arası komissiyanın Azərbaycan üzrə milli katibi Akif Mustafayev CBC müsahibəsində bildirib ki, beynəlxalq avtomobil yük daşımalarında eniş müşahidə olunsa da, multimodal daşımaların həcmində əksinə artım var. Söhbət dəniz və dəmir yolu ilə daşımalardan gedir. Dövlətlər də və sahibkarları da düz qərar qəbul etdilər ki, yükləri daha çox dəmir yolla daşıma və dəniz daşımalarla yola vermək. Beləliklə, yalnız bu 4 ay ərzində, əgər götürürsək Traseka dəhlizini və xüsusən də Azərbaycan segmentini, yalnız Bakı dəniz, beynəlxalq dəniz ticarət limanında bu 4 ayda 20%-ə qədər artım olub. 20%-ə qədər. Baxmıraq ki, avtomobil nəqliyyatına çox kəskin düşüş var. O cümlədən Azərbaycan dəmir yolunda daşımalarında 5%-ə qədər artım olub. Ekspert bildirir ki, avtomobil yolu ilə daşımaların kəskin pisləşməsinə imkan vermək olmaz. Çünki əvvəla bu sistem daha rahatdır. Avtomobil daşımalarında yüklər hansısa limandan stansiyalara yox, qapıdan qapıya çatdırılır. Digər tərəfdən beynəlxalq avtomobil nəqliyyatı şirkətlərinin iflasa uğraması həm də Avropa üzrə 100 minlərlə insanın işsiz qalması demək olardı. Əsas məsələ orada nədir? Bu beynəlxalq avtomobil daşımacılarının sərhəd gömrük məntəqələrindən keçməsinə rahatlığını yaratmaq. Ki, onlar orada az dayansınlar. Düzdür, bu pandemiya rejimi zamanı çox çətin məsələdir. Amma heç olmasa başqa bürokratik yoxlamalar olmasın. Məsəl üçün, biz məsələ qoyuruq ki, daha çox, daha müasir növ kommunikasiyalardan istifadə etmək. Məsələn, nə? Tutaq rəqəmsal texnologiyadan istifadə etmək. Yəni, bütün o qaymələr, sonra yol vərəqləri, filanlar, bunlar hamısı kağız formasında yox, elektron formada qabaqdan məlumatlandırılsın gömrük məntəqələri və yük gələnə kimi tam məlumat bulan əlində olsa, yük gələndə onları da sərhəddə çox saxlamasınlar. Bundan əlavə bütün məntəqələrdə tırların yoxlanılmasına imkan verən skanerlərin quraşdırılması və digər yeniliklərin tətbiqi təklif olunur. Artıq təkliflər Traseka üzrə hökumətlərarası komissiyaya təqdim olunub. Xatırladaq ki, hazırda Traseka üzrə hökumətlərarası komissiyasında sədrlik Azərbaycandadır. İyun ayının 11-də biz onlayn rejimində 13 dövlət arasında, yəni Traseka dövlətləri arasında böyük bir konferans keçirəcəyik. Yəni dövlətlərin rəyini, milli katiblər səviyyəsində dövlətlərin rəyini dinləyəcəyik. Onlarla müəyyən məsələlərdə razılığa gələcək və ondan sonra tam yekunlaşdırıb bu layihəni istəyirik təqdim edək növbəti hökumətlərarası konfransa ki, orada qərar qəbul edək. Qeyd edək ki, pandemiyanın yayılması ilə bağlı əksər ölkələr sərhədlərini sərnişin daşımaya bağlayıb. Yük daşımalarına məhdudiyyət qoyulmasa da, hər dəfə sərhəd keçərkən sürücülərin ciddi yoxlanması, bəzi hallarda karantinə alınması yük daşımalarını ləngidir. Buna görə də avtomobillə beynəlxalq yük daşımalarında kəskin eniş qeydə alınıb. Fərəz Sabirqızı, CBC.